Salam hər vaxtınız, xeyir olsun inşallah, dəyərli izləyicilərimiz. Bugün sizə elə bir həyat evimizi təqdim edirəm ki, videomuzu görürsünüzsə, yəni vaxt itirməyə dəyməz. Dərhal behinizi də götürün, gəlin alın ki, belə bir münasib qiymətə kupçalı ev sizin qismətiniz olsun. Evimiz yerləşir Zabrat dairəsindən Üzü Məhəmmədli dairəsinə gedən yoldadır. Əsas yoldan 200 metr məsafəsi var. Biz tam onda 5 sotun içində yerdən də 8 daş hündürlüyü var evin. Padvala giriş, çardağa giriş, evin ətrafını keçməyə yer qoyulub. Qazı suyu işığı daimidir. Sənədi kupçadır, xüsusi mülkiyyət. Qiyməti isə cəmi 53 min manata satışa çıxır. Ev yenicə təmirdən çıxmış evdir. Tək bir işi qalıb ki, aboyları da artıq vurulur. Uzağı 5-6 gün ərzində tam hazır sizə təhvil veriləcək. Gəlin indidən behinizi verin ki, aboy vurulana qədər heç bu ev satışda qalmayacaq. Çünki ucuz qiymətə kupçalı evlər demək olar ki, çox azdır. Bu evin mətbəxidir. Mətbəxdə həm yerdə kafel sizə vurulub, mebel arası kafeldə döşənilib. Nəzərinizə çatdırım ki, evin 4 bir divarı da qoşadaşdır. 6 beton, üstü kəmər. Tam təmir, pollarının lakı çəkilib, evin dikintisi zamanı da keyfiyyətli materiallardan istifadə olunur. 3 otaq, 100 kvadrat, evin ümumi sahəsidir, pəncərələri şəbəkə pəncərədir. Bu da sonuncu yataq otağıdır. Kombi sistemində görürsünüz, çəkilib. Zabrat Məhəmmədli yolu Məhəmmədli qurğuna çatmırıq. Yoldan 200 metr. Bu qədər əlavə sualınız olarsa, zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.